qurumlar yerləşməsi, cəmiyyətin məsələsi, cəmiyyətin problemi. Və ona görə bu problemin həllində əlbəttə cəmiyyət elmiysə iştirak etdikdə o zaman müsbət nəticə olacaq. Bilirsiniz, Azərbaycanda doğrudan da həm müxalifət, həm cəmiyyət bir dilemma qarşısındadır. Bizi bu dilemmanın nədən ibarət olması və bundan çıxış yolları ilə bağlı təbii ki, siyasi partiyaların, ictimai təşkilatların, ayrı-ayrı ekspertlərin fikirləri var, amma cəmiyyətə bunu davamlı olaraq çatdırmaqda bir zərurət var. Hakimiyyəti əlində saxlayan qüvvə faktiki olaraq ölkədə dinç, demokratik dəyişikliyi üçün bütün müstəvələri bağlayır. Onun iki yolu var. Biri legitim yolu seçkidir, yəni bu hüquqi siyasi yol. Digəri sərbəst toplaşma azadlığıdır ki, hakimiyyətə hansısa bir mərhələdə həmin o islahatlara, o addımlara məcbur etmək mümkün olsun. Təəssüf ki, bunun hər ikisi bağlıdır. Yəni, həm ölkədə demokratik seçkilər üçün müstəvi qapadılır. Bu təkcə Azərbaycan cəmiyyətinin mövqeyidir, eyni zamanda ABŞ Dövlət Departamentinin hesabatlarında, Avropa İttifaqının, eyni zamanda Avropa Şurasının hesabatlarında aşağı-yuxarı ifadə olunubdur. Və Azərbaycan cəmiyyətində hər kəs bunu fərqindədir. Eyni ilə də sərbəst toplaşma azadlığı ölkədə təmin edilmir, bununla bağlı da çox ciddi məhdudiyyətlər, qadağalar var və faktiki olaraq bir cəmiyyətdə bir dilemma var. Biz nəyidir? Bu vəziyyətdən necə çıxaq? Bununla yanaşı, həm də cəmiyyətdəki mövcud olan problemləri də mövcud iqtidar həll etmir. Biri var ki, bunları qapatsın, amma bütövlükdə cəmiyyətin problemlərini həll etsin, cəmiyyətdən bir təqdir alsın. Bunu da etmir və bunu etmədiyinə görə narazılıq, etirazlar getdikcə artan xətkizlə gedir və onun doğuracağı məsələlərlə bağlı ola qısım başqa bir parmaqda bu barədə fikir bildirmək olar, amma hər halda yaxşıya doğru getmir. Azərbaycan müxalifəti və eyni zamanda cəmiyyəti hazırda iki biz seçim arasında. Bunun biri seçkiləri baykot etməkdir, digəri seçki adına bir imitasiyada iştirak etməkdir. Yəni, biz desək ki, seçkinin baykotu hansısa hüquqi siyasi nəticədə olur, bu doğru deyil. Ölkədə seçkilərin baykotu hüquqi nəticə doğrudur. Çünki nisbi çoxluqlu majoritar seçki sistemi var Azərbaycanda. Seçkiyə 100 nəfər də gəlsə, seçki baş tutmuş sayılır. Yəni biz nə qədər iddia etsək ki, baykotun hansısa bir hüquqi nəticəsindən danışaq, yəni burada hüquqşünaslar, tanınmış ictimai siyasi xadimlər var və cəmiyyət bizi izləyir. Bunun hüquqi nəticəsi yoxdur. Siyasi nəticəsi varmı? Təcrübəyə nəzər salsaq, bunu da biz görmürük. Belə yumuşaq ifadə etsək, bu siyasi nəticəyə də nail ola bilməmişik. Bizim ciddi problemlərdən biri budur. Digər tərəf iştirak məsələsidir. Azərbaycan cəmiyyətində seçkidə dəfələrlə çox hazırlıqlı bir mənalı bəlkə bunu deyə bilərik ki, əldə etmək çətin olur. Çünki mandatı verən insanların hər birinin Azərbaycan parlamentində təmsil olunmaq üçün bir mənəvatı var. Amma biz nə qədər birgə çalışsaq belə, buradan bir adamı belə orada oturda bilməliyik. Çünki mandatı bugün verən, o məşhur ifadədə deyildiyi kimi bir seçici var. Bax, bu reallıqla biz üzrəyik. Yaxşı, bu vəziyyətlə barışaq mı? Belə bir sual var. Əlbəttə yox, bu vəziyyətlə cəmiyyət barışmamalıdır və biz təbii ki, cəmiyyət olaraq bundan barışmayacaq. Hakimiyyət bu mərhələni hansı formada keçəcək? Biz bunu nə dərəcədə buna qarşı bir mövqə qoya biləcəyik? Bu, biraz başqa məsələlər bu mövzudur. Amma gəlin açıq etiraf eləyək ki, Azərbaycanda siyasi proseslərlə dəyişikliyi üçün yollar qapalıdır. Azərbaycanda yalnız hansısa bir sosial dalga ilə yeni bir proseslərin başlanması ehtimalı var. Və hökumət bunu məqsəd görülü şəkildə bağlıdır. Azərbaycan cəmiyyətinin xarakterini bilir, onun necə məsələlərə yanaşmasının qısa müddət ərzində necə bir fayda götürmək istəyində olduğunu bilir. Mən onun təfərrüatlarına tam getmək istəmirəm. O, bizim cəmiyyətimiz sırf ki, hələ ki, o siyasi prosesləri ki, biz arzulayıb, ona hazır deyil. Bunu da etiraf etmək lazımdır. Bəlkə bizim günahımızdır ki, cəmiyyəti hazırlaya bilməmişik. Amma hər halda bu bir reallıq var. Mənə belə gəlir ki, bu mərhələni biz itki kimi qəbul etməməliyik.
Azərbaycan müxalifətinin tanınmış isim olan, tanınmış təşkilatları kim özü üçün, necə məqbul bilirsə bu prosesdə o cür iştirak edilir və bir-birinə qarşı, əgər məsələn, mümkün olsa, əlbəttə, edilsə bir qərar qəbul edilməsi yaxşı olar. Amma olunmursa, bu növbəti ziddiyyətlər üçün, gərginliklər üçün əsas verməməli. Əgər bugün kimsə hesab edirsə ki, bu prosesdə iştirak etməklə özü üçün, cəmiyyət üçün nəyisə qazandıra biləcək, bu cəmiyyət bunu qiymətləndirsin. Onsuz da seçkidən sonra bəlli olacaqdır ki, o özünə və cəmiyyətə nəyisə qazandıra bildi mi? Nədən ibarətdir? İndi sosial şəbəkələrin mövcudluğu şəraitində, ölkədə bu qədər imkanların geniş yayıldığı bir şəraitdə nəyisə gizləmək mümkün deyil. Aparılan bütün fəaliyyət öz şəffaflığından çox qısa müddət ərzində çıxacaq ortaya. O baxımdan seçkidə iştirak etmək istəyənlər də bir-birinə qarşı, məsələn, biz indi müstəqil vətəndaş cəmiyyəti nümayəndələri, yeri gəlmişkən, dünən çox tanınmış simalarla bərabər bu barədə bir müzakirə də keçirilibdir kapalı. Mehman mənim özü də iştirak edirdi orada, yerli və tanınmış ekspertlər orada həm beynəlxalq arenada tanınmış, həm yerli mövqeylər səsləndirildi, fikirlər bildirildi. Yəni, bilirsiniz, bizim Azərbaycan cəmiyyətində bu mesajı verməyimiz vacibdir ki, biz bu seçki prosesi, növbədən kənar seçki prosesində müxalifət cəmiyyəsində ziddiyyətlərin dərinləşməsinə imkan verməyəcək. Yəni, bu mərhələ keçməlidir. Mən açıq deyim sizə ki, bu parlament keçib parlamenti olacaq, həmin növbədən kənar seçilən parlament. Çünki uzun müddətli Azərbaycan siyasi iradəsini, toplumun iradəsini ifadə etmək gücündə olmayacaq. Ondan bağlı indi bizim əlimizdə olan məlumatlar bundan ibarətdir ki, bundan çox da biz narahat olmamalıyıq ki, bu bir fürsətin qaçırılması kimi baxmamalıyıq. Keçid dövründən sonra isə ölkədə proporsional və majoritar seçki sistemi ilə yeni bir keçid dövrünə qədəm qoyulacağını ümid edirik. Və hesab edirik ki, bu istiqamətdə olacaqdır. Mən hər kəsə özümlədən sizə arifləri daha təşəkkür edirik. Çox sağ olun. Buyurun, bəyəm. Mən də dəvətə görə keçirdik deyirəm, amma burada hamı deyir açıq konuşalım, amma mənim şəxsən açıq konuşaq görürüz. Burada fikirlər səslənir ki, seçkilərdə iştirak edənlər və iştirak eləməyənlər ən azı bir-birinə qarşı tavırlar, antitavırla da var. Oxuda durdur. 100 var. Təşrik. Yox, oxunacaqlar. Və hətta aparmasalar artıq aparırlar. Hətta aparmasalar belə cəmiyyətin konkret vətəndaşların bu məsələdə mövqeyini ifadə etmək hüququna əlbəttə olmaz. Yəni bu demokrat özünü hesab edən adamların insanların bu və digər hadisə haqqında, proses haqqında mövqeyə malik olmaq və bunu azad ifadə etmək hüququnu əlindən almaq anlamına gəlir. Belə bir təklif. İş belə gedəsək, şu an günlə zorunlu hər şey məlum olacaq. Mən belə hesab edirəm ki, məsələn, Azərbaycan protest elektoratının əhəmiyyətli bir hissəsini mövqeyini ifadə edən Milli Şura və Azərbaycan Xalq Cümhuriyyəti Partiyası böyük ehtimalla heç bir dəyişiklik olmasa mənim bir gəldiyim nəticə olur ki, bu seçkilərə qatılmayacaq. Siz onların təbliğatının özdə çox möhkəm və möhtəşəm vasitələrə malik təbliğatının qarşısında heç də olmamış kimi güya hansısa bir razılıqla, sazişlə o bəzilərin dediyi kimi mandat boyunluğundan alıverilən və yaxud belə razı səs alıb almamızdan asılı olmayan son nəticədə bu da çox gözəl deyildi. Mandatı verən məlum. Çünki mandatı biz danışıqlar. Burada iki nəfər, indiki hakimiyyət dövründə, yox, indiki hakimiyyət dövründə Milli Məclisin deputatı olmuş şəxs var. Arzu Qəsəmət bəyli və bəndəniz. Olur. Mən 9000-ə yaxın səs almışdım. Rəqmimi də həqiqətən udmuşdum. Amma 12000 səsini arvazı olmuşdu ortalıqda. 7000 səsi quva-duva doğru. Müxalifət qüvvələri və demək, bir tərəflər Avropa Şurasının, Amerikanın və Avropa Birliyinin legitim sahib sayılmasından yetmir. Azərbaycan vətəndaşı olaraq və Azərbaycanın siyasi qüvvələri olaraq, Azərbaycan siyasətçiləri olaraq bizim o seçiləcək, bizim iradəmizin ziddinə olaraq
Her şeyi taklayarak, hiç yerine hesaplaşmayarak, hiç yerine razılığa gelmeyerek. O sesi parlamenti bizle bütün kabiliyeceğiz ve etmeyeceğiz. Koy 1000 nefer olsun, 10 bin nefer olsun, 100 bin nefer olsun. Siz hesap edilen ki Azerbaycan'da bir 50-100 adam var ki o parlament legitim değildir, onların sözü çeksi vardır. Onun hukuku neticesi olmasın. Onun mütlak hukuku ve siyasi neticesi olabilir ve çalışmak lazım ki olsun. Ve evvelki dövrden farklı, indiki dövrden geniş analize girmek istemiyorum. Farklı bir vaziyet. Ben ise bilen 93 yıldan sonra tamam farklı ilk defa bir vaziyet yarattı. Ve hakimiyet bu tür saymamazlık mı? Bu tür cemiyetin ve vatandaşın ve siyasi muhalefetin hem de iradesine ve isteğine tüpürmekle kabul edilmeyecek. 26 saklayıpsa nöbeti 26'dır ve saklayabilmeyecek. Bunu da bina elemek ve buna istina edip öz patikamızı ve stratejimizi kurmak lazım. Konkret bir seçkin nazibettir. demek, benim dediğim neler var? Ben teklif ediyordum ki, indiki vaziyette evveler Arif Bey'in çok büyük tecrübesi var. Bu sayede Müsavat Partisi'nin ve diğer teslim partilerinin tercihli olarak iki vaziyette Azerbaycan'da azad demokratik seçki bakımından vaziyeti karakterize edilen bir umum senet koysun ortalığı. Ki indiki şeraitte Azerbaycan'da azad, adaletli, demokratik seçki seçilmek imkanı var, yoktur. Mühdi var, yoktur. Bu bir. Böyle hemşe biz koyduk. Siz çıkan vardı, dövre bedelki monitörlük deyildik de ona. Ya kulansı deyildik. Bu bir. İkincisi. İkinci. Ha, bunu nezere alarak bu vaziyette azat, ben, yani burada bence hiçbir diskusiyon mevzusu değil ki Azerbaycan'da demokratik, azat, adaleti ses kesilmek için. Ne mühit var, ne onun mekanizmeleri var, ne siyasi hansısa bir bu meselede özümüzü aldatmıyor, tramakta aldatmıyor, yok. He, azad, adaletli, demokratik olmayan bu mühitte seçkilerde iştirak eylemek ne derecede məqsədi bundur meselesinin de konkret yazılı şekilde hürmetli başkan İsa Bey həmişə bunu deyir biz yerine danışanda ki yazılı ortalığa koyun. O mövqeyleri, o meseleni yazılı şekilde, cümle ve cümle, məntiqi şekilde ortalığa koyan bir sənədə ehtiyac var. Əksini deyənlərin de o sənəd deyilsin. Təkcə yani jurnalistlerimizin demək bu kameraların yaddaşında yox, həm də yazıda qalsın ki, məsələn, Natiq Cəfərli, hörmətli Natiq Cəfərli. Belə hesab edir ki, elədir ki, biz girişməliyik hamımız bir yerdə, hərəkət eləməliyik, siyasi fəallığa nail olmalıyıq və bu siyasi kütlələri bu vəziyyətə gətirməliyik. Buna nail olmaq mümkündür bu şərtlərdə və ona görə biz seçkiyə gitmək gətirilmiş. Digərlərdə, məsələn, Pənah Hüseyin de desin ki, bu şərtlərdə 2 ay, 3 ay ərzində, fevral ayında bu o mövzə icad eləmək mümkün deyildir. Açıqdası mən o fikirliyəm. Kim güman edirsə ki, fevral ayında, hətta martda kütlələrin yüksək siyasi fəallığı məsələn 2005 bir tərəfə qalsın, hətta 2013-cü il qədər ortalığa qoya biləcəkdir. Güya o aylarda və indiki vəziyyətdə bu 2 ay ərzində millərlə insanı seçicilərlə görüşə çıxara biləcəkdir. Onu desin ki, çıxara biləcəyim, mən məmnuniyyətlə monitorunu keçirirəm. Hürmetli Natiq Cəfərli, ileri sürülüp bir dalınsa, onun seçim kampanyasını çok memnuniyetle hem təhlil bakımından hem de kömək bakımından memnuniyetle onu müşahede edeyerek. Mən hesab edilir ki, qəti əminizdir ki, bu mümkün deyildir. Hatta bütün müxalifet, hatta bütün müxalifet bir araya gəlsə bugün, o dediğiniz vahid bir mövqeyini bugün ortaya koysa, bu mümkün deyildir. Hakimiyet ona nail olmuştur. Bəs ne yemək olar? Yani, farklı olarak, əsas o meseleye gəlir. Konkret təkliflər var. Milli Şura'nın da təklifləri var. Mən bu təklifləri hamısından verir. Yani, eynidir. Hətta o təklifləri yarı azaltma olur. Mən yarı yarı azaltmağa da qarşıyam. O təkliflərdən hətta birini saxlayaq. Seçik komissiyalarının, mərkəzi seçik komissiyasının bu iş aşağıya qədər yenidən formalaşdırılması etimada layiqdir. Mümkün onun üçün konstitusiya dəyişdirilməyə üçün ehtiyac yoxdur. Əgər belə bir siyasi adət varsa, hakimiyyətli iqtidarda heç özünüzü aldatı verəməyin. Bugün hər şey bu məsələdə, bu 2 ayda bizdən yox, xeyli dərəcdə və əhəmiyyətli şəkildə iqtidardan olsun. Məsuliyyət də onundur. Biz hətta razılığa gəlməsək də, gör müxalifət bir araya gəlmədi, ona görə belə bir şans əldən bıraxıldı deyil. Nə özümüzü, nə cəmiyyəti anlatmıyor. Bütün məsuliyyət, bütünlüklə, indiki iqtidarın
üzerinden bu şanstan istifade olunmamalı. Ve bir şart hatta tekrar edelim. O merkez komisyonun aşağıya tutmuş meseleni defalarla heç mən atıram 2005'de o tarafı. Venesiya komisyonu müəyyən prinsiplər var, təklifləri var. Biz de bu kabul ötəyirik. Paritet esaslı yaradılması Venesiya komisyonun təklifləri. Ona uygun olarak. Bu pariteti de çıxardık. Üçdən bir olsun. Ona uygun olarak bu mesele ortalığı koyulsa şəxsən mən sözcüye girer. Garantiya verirsin bu mandat ki 2015'inci ildə həmin o dediğiniz yerde biz getdik. Arzu Səməd Bəylinin demek Arif Asım'ın özünün seçkidə imzasının hansısa müsavadın bir zatında səhv çıxartmışlar. Mənim evdə almadılar. Aldılar Piyas Sadıqovu evdə almadılar mənim. Birinci zaman. Allah'a and olsun Piyas Sadıqovu topladığı imzalar mənim içindən. Həm səliqəli idi, həm mükəmməl idi, həm də daha dərin. Qurban İnanoğlu'nun qeydə almadılar. Sumbayıqda hani hamımız bilirik ki, mümkün deyil ki, bir gördü de imza toplamak mümkün olmaz. 2000 toplamak. Ona göre de partiyaların ileri sürdüğü namzetlerin hiçbir imza falan toplama olmadan gayet olmamalıdır ki, mesela şu olmasa bunların bir garantiyası olsun vesaire. Ben yakınlaştırırım. Ben ise belirlerim ki bu dediğimiz meseleler istikametli, senetler hazırlayalım. Partiyalardan müzakereler geçsin, bizim benim indi Azərbaycan Xalq Partiyasının seçkilərdə iştirak etmək yox, etmək vardır. Hələ qərarı yoxdur. Çünki hələ bu konstitusiya demək, məhkəməsinin qərarı gözləyir. Biz bu hakimi heç bir şey olmaz. Sabah deyərlər ki, birisiniz eləmirik. Elə bir situasiyada yaşayırıq, elə bir təmkiddə yaşayırıq. Vallahi. Demək, o baxımdan da onu gözləyər. Məndə olan informasiyalara görə, nə dərəcədə doğru deməyən işlər gedir bu məcəllərin üzərində. Və bu seçkini seçki eləmək üçün müəyyən təkliflər güy olacaq. Həmçə bir gün axırıncı iclas olsa, oldu mu o iclas? Qutardısa əgər bu gün, deməli, orada qapandı. Amma hər halda günələ qədər, indiki saada qədər deyilirdi ki, müəyyən qrup, işçi qrup, işçi qrup şanslar və hansısa dəyişikliklər və s. etmək ola bilsin, hətta bu indiki parlament dünya iclaslarını uzatmaq şəklində və s. belə bir təkliflər olacaq. Onu gözləmək lazımdır. Onu gözləyəndən sonra daha geniş heyətlər, mən hesab edirəm ki, sadəcə müzakirə üçün olan dəyərli masa yox. Siyasi müxalifəti və bu proseslərdə biganə olmayan və təhsil imkanları olan ictimai sektorun nümayəndələrindən ibarət bir böyük bir tədbir toplanmalıdır. O burada toplana bilər, başqaları da o təşəbbüsü ilə sürəmlər. Və həm də ora geniş formatda olmalıdır. Heç bir orada kriteriya falan. O elə bir toplantıya gəlməyin özü artıq qorqu qoymaqdır. Yəni elan edirsən, ona gəlmək və gəlməməyin özü artıq bir demək mövqe ortalığı qoymaqdır. Və orada da demək elə, mən şəxsən əlbəttə ki, heç bir qara piyar və s. aparmayacağım, amma mən bu dəyişikliklərin olub olmamasından sormayaraq, təxminən bir həftə sonra seçkiyədə gedənlər haqqında özümdə getsəm belə, getməyənlər haqqında əlbəttə ki, net vicdanımın səsindən irəli gələn siyasi mövqü əlbəttə ki, ifadə eləyəcəyik. Getsək müdafiə edəcəyik o mövqü, getməsək də demək, getməyənlərə nə üçün getmədiyimizi əsas göstərərək əlbəttə ki, öz mövqəyimizi ifadə edəcəyik. Son da bir daha təşkilərlər. Mən qətəmləyim ki, artıq bu gün idarə edəmək mümkün deyildir. İndiki hakimiyyət tərəfindən burada çox pesimist fikirlər səslənir. Bu əlbəttə dövr deyildir. Bu növbədəkənar seçkilər heç də onların fənni və s. dilinə idarə eləməklərinin etirafıdır və bunun əlamətidir və bu dəlil və sübutu xalqa cəmiyyətində çatdırmaq lazımdır və mən hesab edirəm ki, ən yaxın dövrdə, ən yaxın illərdə hakimiyyət təyin edən özündə cəsarət, iradə tapıb, özü bu dəyişikliklərə getmirsə də, ümumiyyətlə bu dəyişikliklər olacaqdır. Azərbaycan cəmiyyəti dəyişikliklərə gəlir. Çox təşəkkür edirəm. Biz gedərik seçkiyə gəlməyə. Mən ifadə edirəm. Bak, bir yerə ifadə edirəm. Çox poyl olma, deyək bir təşəkkür edirəm. Bir həftədən sonra deyək. Haa. Şəhəyə gəlməyə. Deyək, müzakirələr gəlsin. Buyurun. Hörmətli müsaadə edin, hörmətli iştirakçılar, böyle girişmişəm daha bu biraz. Ben demek ki, işte konkret seçkide iştirakin taraftarıyım. Niye? Bir de izah edeceğim. Ümumən, hem benim şahsi söhbətlerimde, hem sosyal şəbəkələrdə, rəylərə baxsan, görürsün ki, onlar iki yer bölünür.
Kim ki gedib vuruşmalıdır, o seçkiyə gelmək istəyir. Çünki o vuruşacaq, onu polisə çağıracaq. Kim ki kənarda durub, onlar deyir ki, yox, gedib vuruşun. Gedib, nə olsun ki? Belədir vəziyyət. Cəmiyyət istəyir ki, biz gedib vuruşaq. Burada demək, bizim güclərimiz təxminən aydındır bizə, nə qədər gücümüz var, o qədər də böyükdür. Ancaq dünya Azərbaycandan böyükdür. Axır əvvəl mən həmişə bu sözü deyirəm ki, gəlib bizə də çatacaq o demokratiya dalğası. Ukraynanı görürük biz, İranı görürük biz, Gürcüstanı görürük. Mümkündür ki, bu demokratik dəryada bir avtoritar balaca Azərbaycan adası qalsın, bu mümkündür. Təxminən belədir ki, terrorist ölkələrdən canını qurtarsa, dünya demokratik düşəncə. Sonra avtoritar ölkələrdən başlayacaqlar məşğul olmağa, o mütləq olacaq. İndi deyirik ki, biz gedəcəyik, kimisə qoymayacaqlar, imza yığmaq, zətlə sər, burada Pənaq bəyə qatıl danışdı, bu barədə pozuntulardan. Amma Avropadan həmişə elə söz gəlir ki, bəs siz seçkiyə gelməsəz, biz haradan bilək ki, pozuntular oldu? Bax, burada təcrübəli adamlar oturur, bir neçə seçki. Həmişə o söz eşidirik biz. Onlar hamısı yığılır. Onlar hamısı minus verir diktaturalara və avtoritar rejimlərə. Bir balaca bildirəmə olsa, dünyada şərait regionumuzda dəyişsə, onlar hamısını çıxardır, sola qoyacaq. Ona görə biz bilməliyik, nə ki əzab əziyyət olduğu, düzdür, mən burada bəlkə deyilir səmimiyyəm, çünki mən özüm getmək istəyəm seçkiyə. Səhətimə görə yəni, biz seçirəm. Bağışdır, qolum da yox. Cavanlar geçsin. İddialı cavanlarımız var. Onlar arasında Arif bəy təbliğat aparsın. Seymur bəy təbliğat aparsın ki, gedin vuruşun, gedin örgənin. Bəli, çağıracaqlar, 15 sutka yatarsan, eybi yox. Qoy geçsinlər. Burada müzakirələrdə baxın, teoriya necə qurulur. Mən bunu eləsəm, ora düşəcəm. O biri deyir, bura, nə edirsən, elə bura düşməyəcəksən. Mən bunları qoyuram qurağa. Bəli, biz düşməyəcəyik bu dəfə. Nə olsun ki? Amma mən qırmızı kitabımda, demokratiya gediləsi uzun yol kitabımda. Deyib, yox. Gedərik, qoymazlar, hamısını fiksə eləyərik, saxlayarıq, qalar, beynəlxalq məhkəmələrə gedər. Bu bir. İkincisi də, yenə burada Əli müəllim də dedi, Anaq bəy dedi, başqa bəylər də. Bilinmir, sabah nə olacaq? Vəziyyət elədir ki, heç bilinmir, sabah qalışır, rejim qalacaq, biz qalacaq, bomba düşəcək, nə olacaq? İştirak eləmək lazımdır, birdən nəsə belə bir dəyişdi. Qırqəçəbə fason, Arif bəy bunu qeyd elədi şəxsi söhbətimizə. Qırqəçəbəni xatırlatdı. Gəlir Mudalimov, birdən Qırqəçəbə, hər şey dəyişdi, biz isə seçkidə iştirak eləmədik, Mudalimov getdi, dək oldu prezident. Yalnızlar mı? Bax, bu iki səbəblə mən deyirəm. Lap, siz mənə sübut eləsiniz ki, natiqi qoymayacaqlar parlamentdə. Nə edir eləsin? Niçin o? Qoy bizim cavanlarımız geçsinlər, imza toplasınlar, qoy onları qoymasınlar, o zadı qeydə alın, pozuntuları və s. bunlar hamısı dünyaya çatdıracaq. Getmək lazımdır və cəmiyyət istəyir ki, biz vuruşaq. Daha doğrusu siz. Mən bu qədər. Sağ olun. Meclis Strateji Düşünce Merkezi'nin sergi Sagan Bey. Məncə razılaşarsınız ki, çox maraqlı bir müzakirə gedir və davat faydasının seçki mövcündəki növbət tədbiri o yerinə düşür məncə. Və bütün çıxışçılara təşəkkür edirəm, çünki çox maraqlı mülahizələr səsləndi.
siyasetçiler bilirik ki, belə yanaşma var. Bu tür toplantılarda, dəyərli masalarda mütləq kimsə durur deyir ki, yoxsa mənə qədər, indiyə qədər danışanların heç biri həqiqətləri söyləmədi, səmimi danışmadı, mən də danışacağım. Bir variant da var, mən bu variantı üstü veririm. Bütün çıxışlar maraqlıydı, bütün çıxışlarda səslənən tezisdə argumentlər önəmlidir və biz hamısını dəyərləndirib qərar verməliyik. Yəni, öncədən mövqe tərəf olunursa, mən də açıq deyim ki, mən Müsavat Partiyası məclis üzvüyəm və Müsavat Partiyası hansı qərarlar qəbul edəcəksə, o qərarlara uyğun da mən də mövqe tutacağım. İstər tövbdə müsavatın seçkidə iştirakı olsun, istər özümün seçkiyə qatılmamalım olsun, partiyan qərarı nə olacaqsa olacaq. Eyni zamanda Milli Strateji Üçüncə Mərkəzinin bəzi mülacələrini səsləndirmək istəyirəm, çünki MSDM-də də bu mövzu, seçki mövzusu son illərdə dəfələrlə müzakirə edildi. Həm açıq jurnalistlərin iştirakı ilə geniş müzakirələr olubdur, həm də ki, MSDM-in qapalı toplantılarını dəfələrlə biz mövzunu müzakirə etmişik. Bu müzakirələrdə müəyyən nəticələrə gəlmişik. Onları indi mən çox geniş və qısaca sizə müəyyən statistikanı və müəyyən nəticələri xatırlatmaq istəyirəm. Müstəqillik qərar olandan sonra Azərbaycanda bugünə qədər ölkədə 24 dəfə ümumxalq səs verməsi keçirdi. Mən seçki edəmirəm, ümumxalq səs verməsi deyirəm, çünki bura referendumlarda aid edirəm. 1991-ci ilin sentyabr prezident seçkilərindən başlamış, indi dekabrda keçiriləcək bələdiyyə seçkiləri də nəzərə alınsa, 24 dəfə ümumxalq səs verməsi baş verib Azərbaycanda. Bunlardan 8-i prezident seçkiləridir. Öncədən deyim ki, 3-ündə iştirak etmişik, 5-ini boykot etmişik. 5 parlament seçkiləridir, 4-ündə iştirak etmişik, 1-ini boykot etmişik. 4 bələdiyyə seçkiləridir bu, dekabrda olacaq seçkilə daxil olmaqla. İkisində iştirak etmişik, ikisində iştirak etməmişik, yəni mən 1999-cu ilə çox gözəl iştirak eləmişdik partiyat bu seçkilərində və böyük uğurlar da qazanmışdı. 2004-də isə biz üzvlərimizə sərbəstlik verdik ki, kim istəyir iştirak edək. Və 6 referendum keçirilibdi. Sərbəstlik verilsin, yaxşı yoldur. 6 referendum keçirilib bu müddətdə Azərbaycanda. Onların da orada iştirak edən baykot biraz daha mürəkkəbdir yanaşma, çünki bir çox hallarda biz seçkilərimizi iştirak edə və yaxud baykota çağırmışıq. Şərt olaraq demək olar ki, bu 6 referendumdan 3-ündə seçkilərimizi iştirakə çağırmışıq, 3-ündə seçkilərimizi, bizə inanan insanları baykota çağırmışıq. Və qəribə bir nəticə yaranır, bu 24 ümumxalq səs verməsindən 12-sini biz baykot edəmişik, 12-sini də iştirak edəmişik, bərabərlik var. Ona görə də növbəti parlament seçkiləri hansısa qərarın üstünlüyü şərtləndirəcək. Və məsuliyyətimiz məncə burada daha da artır. Və müəyyən mülahizələrimizi yenə səsləndirmək istəyirəm ki, bu ümumxalq səs vermələrində Azərbaycanın aparıcı siyasi qüvvələri hesab edilən Müsavat Partiyası və Azərbaycan Xalq Cəbhəsi Partiyası bir qayda olaraq eyni mövqədən çıxırdılar. Yəni o mənada ki, İştirak edəndə hər iki təşkilat iştirak edib, baykota çağıranda da hər iki təşkilat baykota çağırır. Buna xüsusi qeyd eləmək istəyirəm, çünki bəzən hətta nəyə ki, sıravi seçicilər, sıravi vətəndaşlarımız, hətta jurnalistlər, hətta analitiklər, hətta ekspertlər birdən durub qəzəblə bəyənirlər ki, bu müsavatla cəhbə nə zaman bir mövqəyə gələcək. Halbuki, ötən müddətin, demək olar ki, bütün həllinci məqamlarında bu iki təşkilatın mövqəyi bir-birinə çox yaxın olur. Hətta 1998-ci ilin prezident seçkilərində, 2005-in parlament seçkilərində, 2010-un parlament seçkilərində və 2013-cü ilin prezident seçkilərində, yəni 4 önəmli hadisədə müsavatla AXC-də bir blokda fəaliyyət göstəriblər. 2018-ci ilin prezident seçkilərində bir blokda olmasa da eyni əməkdaşlıq şəraitində fəaliyyət göstəriblər. Yəni, bunu mən xüsusi qeyd eləmək istəyirəm ki, bu mövzularda spekulyasiya son verilsin nəhayət. İndi isə biraz acı nəticələrə gəlib çıxırıq. 12 dəfə seçkili iştirakə çağırmışıq, səs bölmədə 12 dəfə baykota çağırmışıq. Bu 24 hadisənin
1992-ci'nin 7 gün prezident seçkiləri istisna olursa, heç birində xalq demokrat düşərgə üstünü əldə edə bilmir. Tam məqsədlərimizə nail ola bilməmiş. Hər dəfəsində bu rejim, Əliyev rejimi seçkiləri saxtalaşdırmaqla, seçkilərə qarşı zorakılı tətbiq etməklə hakimiyyəti mənimsəyib, uzurpas edibdir və davam edir. Və bu boykot və iştirak mövzularında diskussiyalar olur. Açıq danışırsa, əksər hallarda müsavat seçkində iştirakə meyilli olur. AKCP daha çox boykot əhval rəsində olurdu. Bəzən kəskin, bəzən yumuşaq diskussiyalar da olurdu. Çünki Əvvəl Fədəkçi bəy demişkən, bu iki təşkilat hər zaman müttəfiq rəqib rolunda çıxış ediblər. Gerçəklikdir, bir tərəfdə müttəfiq olmuş, yenə də onda rəqabət də olur. Və bu da tarixin bir nümunəsidir ki, qəlibə bir nümunəsidir ki, hər zaman müsavatla AKCP ilə yanaşı üçüncü bir qüvvə, üçüncü bir partiyada önə çıxıb. Tutaq ki, 90-cı illərin birinci yarısında AMİP idi bu partiya, ikinci yarısında 90-ların sonundan itibarən ADP idi, sonra başqa hansı üçüncü bir qüvvə, əsas qüvvələrdən biri kimi meydana gəlir. Biz də real təşkilatı üçüncü qüvvə kimi meydandadır. Yəni bu mövzunun çox dərinliyinə getmək istəmirəm, ancaq herhalda belə bir mənzərə də var. Nəticələr oldu üçün qüvvələr. Yəni, hələlik o deməkdir ki, bütün hörmətimizə baxmayaraq, digər partiyalara, digər təşkilatlara hörmətimizə baxmayaraq, hələlik müsavatın və AKCP-nin missiyası davam edir və cəmiyyətdə, barcı qüvvələrdə bu təşkilatlardır. Nə qədər kiminsə boşuna gəlsə də, gəlməsə də, bu bir gerçəklik. Fərqli mövqələr tutmuş tutduğumuz olur, diskussiyalarımız olur, bəzən sərt olur, bəzən rəqabət artıq daha sərt sözlərlə ifadə ediləcək formatlara keçibdir. Ancaq dəyişən bir şey olmuyor. Və buradan çıxartdığım mənim növbəti bir nəticə, daha doğrusu MSM-də çıxart, gəldiyimiz növbəti bir nəticə bundan ibarətdir ki, seçkilərdə iştirak öz-özlüyündə hakimiyyətə satılmaq, hakimiyyətə legitimlik qazandırmaq, hakimiyyətin əlini oynamaq, hakimiyyətin dərmanı sökmək kimi ifadələrə layiq bir hadisə deyil, öz-özlüyündə. Eyni zamanda seçkiləri boykot etmək də hakimiyyətin maraqlarına xidmət etmək demək, meydanı boş buraxmaq demək, diskussiya zamanı hər söz deyilə bilər, ancaq seçkiləri boykot etmək də öz-özlüyündə xəyanət kimi qiymətləndirə bilmək, satqınlıq kimi qiymətləndirilə bilmək. Hər ikisi siyasi parti üçün normal bir davranışdır və normal bir qərar ola bilər. Amma bunu deməklə yanaşı bir gerçəyi də etiraf etməliyik ki, seçkilərdə iştirak etməklə də bu hakimiyyətə xidmət eləmək mümkündür. Seçkiləri boykot etməklə də bu hakimiyyətə xidmət eləmək mümkündür. Yəni, buradan çıxan nəticə odur ki, seçkilərdə iştirak etmək, bu boykot etmək nə üçün edilir? Hədəfimiz nədir? Əgər seçkilərdə iştirak edib cəmiyyət fəallaşdırmaq məqsədimiz varsa, hakimiyyəti ifşa etmək məqsədimiz varsa, hakimiyyət tərəfindən seçki institutunun ləğvinə, məhvinə imkan verməmək hədəfimiz varsa, bu normaldır. Ancaq yox, məqsədimiz hakimiyyət, bəlkə başa düşdüyü biz başqa partilərə nisbətən, başqa siyasətçilərə nisbətən daha yaxşıyıq, daha konstruktiv və bizi parlamentə buraxmaq olar. Bu, aldanışlı və ziyanlı bir yoldur. Cəmiyyətə də ziyandır, həmin qüvvə də ziyandır. Çünki bugünə qədər bu şəkildə hakimiyyətdən pay almaq naminə seçkilərdə iştirak edib, parlamentdə yer tutmuş qüvvələrin heç biri hörmət, nüfuz qazana bilməyib. Yox deyə bir qüvvə. Yəni, xalqın gözü tərəzidir deyirik, gerçəklik bunu deyir. Bugün parlamentdə 10-12 partiya var, gözünə müxalifət deyir. Cəmiyyət necə? Onları müxalifət olaraq qəbul edirmi? Və bu baxımdan hədəf önəmlidir. Nəyə görə bu addım atırıq? Yəni, bu mövzu çox geniş bir mövzudur. Hər tərəfli təhlilə və tədqiqə layiq bir mövzudur və burada doğru deyilir ki, bunlar kağıt şəklində yazılıb, sənədləşdirib ortaya qoyulsa da çox gözəl olar.
Mən dedim ki, biz müsabakaçı kimi mənim qərarım partiyan qərarına bağlıdır. Ancaq insanlarda öz fikrimi də ifadə eləmək istəyirəm. Əgər açıq danışırıqsa və cəmiyyət üçün müzakirələri daha faydalı etmək istəyiriksə, bütün mülahizələrimi söyləməliyik. Bu qərarların arasında ən ziyanlı qərar seçkiləri boykot edirəm deyib kənara çəkilmək. Burada ifadə edildi. Yəni ki, özünü qorumaq naminə, zərbələrə tuş gəlməmək naminə Hikmət bəy də o barədə açıqlamalar verdi. Seçkiləri boykot edəcəyiksə, bu boykot deyil. Bu ignordur. Bu başqa bir şeydir. Buna boykot demək olmaz. Buna ignor desək daha düzgün olar. Ancaq ignor edib özümüzü qoruya bilərik. Azərbaycanımızı qoruya bilərikmi bu rejimdən? Ona görə də ən pis variant bunu ignor etməkdir. Buna baxanda boykot daha faydalıdır. Ancaq mən o fikirdəyəm ki, seçkili iştirak daha faydalıdır. Bütün çətinliklərinə, əzab əziyyətinə baxmayaraq, bütün bizə vurulacaq zərbələrə baxmayaraq, bütün pulsuzluğumuza, maliyyəsizliyimizə baxmayaraq, və bəzən nəticəsizliyin yaratdığı ümitsizliklərə, xəyal qırıqlığına baxmayaraq, seçkilərdə iştirak məncə daha düzgün qərar. Çünki birincisi seçkilərdə iştirak bu institutun ölməsinə imkan verməməyə yönəlmiş bir cəhddir. İkincisi, demokratik şərgəni toparlamaq, mübarizəni davam etdirmək üçün bir şansdır. Üçüncüsü, hakimiyyəti ifşa etmək, onların seçki saxtakarlıqlarını subutlu şəkildə ortaya qoymaq üçün imkandır. Bütün bu baxımlardan seçkili iştirak daha faydalı, daha düzgün bir qərar kimi görünür mənə. Və burada iki amili də mən nəzərə alıram. 2015-ci ildə Müsavat Partiyası olaraq bir seçkili iştirak niyyətində idik. O zaman da bizi qınayanlar oldu ki, seçkilərdə iştirak etmək olmaz. Hakimiyyəti legitimləşdirəcəksiniz filan bir mükan. Amma bilirsiniz ki, seçkiyə bir neçə həftə qalmış, bəlli oldu ki, hakimiyyət də 3-4 dəqiqəlik zaman da vermək istəmir seçkili iştirak edənlər. Yəni, hakimiyyət əgər bizim seçkili iştirakımızı istəyirdisə, bizim vasitəmizə legitimli qayıq qazanmaq istəyirdisə, o 4-5 dəqiqəlik zamanla dünyada nə dəyişəcəkdir? Onu da bizdən məhrum etdilər. Bizi ondan məhrum etdilər. İndi dəyişən, Pənah bəy, çox aydın bir mənzərə var. İndi zaman-zaman istinad etdiyimiz sosial şəbəkə var, internet televiziyaları var, YouTube var və başqa imkanlar var. Və bu saatı, məsəl üçün, mən diqqət elədim, Azadlıq Radiosu parlamentin buraxılması ilə bağlı məsələdə Azərbaycan bir sıra ictimai siyasi fəaliyyətlərindən mövqe almışdı. 2-3 günün içində 100 mindən çox hər o YouTube-dakı çıxışa baxış var idi. 100 mindən və 200 minə qədər ən çox olanlar da var. ASTV-yə rəfti o qədər. Yəni bu gerçək bir imkandır. Bu, əsmə qalsa, Azərbaycanda ictimai siyasi proseslərlə maraqlanan vətəndaşlarımızın əksəriyyəti deməkdir. Və siz özünüz bilirsiniz ki, bu saatı nəinki tanınmış müasiyyət xadimləri çıxdarına, hətta yeni ortaya çıxan blogerlərə 100 minlərin insanlar var olur. Azərbaycanın bütün bölgələrində, bütün şəhərlərində baxırlar, sonra oturub müzakirə edirlər, filan kəs belə dedi, filan kəs başqa cür dedi, filan kəs haqlıdır, filan kəs haqsızdır. Bu cür diskusiyalar gedir. Və bu, böyük bir imkandır. Bu internet televiziyaları, blogerlər və hər bir Facebook istifadəçisində, internet istifadəçisində yaradılan canlı yayın şəraitidir. Yəni bu saatı bunu yada salmaya ehtiyac yoxdur ki, istənilən bizim bir namizədimiz, ya namizədin tərəfdarı Azərbaycan internet olan istənilən bölgəsində istədiyi məqamda telefonunu açıb canlı yayından xalqa sözünü deyə bilir. Öbür də görürsən ki, heç kim tanımadığı bir adamın yeni bir sözünə 10 minlərdən insan bir saatin içində baxmağa başlayırlar, münasibət bildirməyə başlayırlar. Və mən əminəm ki, o Azadlıq Radiosunun parlamentin buraxılması ilə bağlı məsələsini mən elə-belə vurgulamadım.
həmin şəxslər başqa mövzulara da danışırdılar. O qədər izləyici olmurdu. Ancaq bu mövzuda bu cür bir partlayış oldu. Mən əminəm ki, parlament seçkilərində kütləvi iştirak olsa, güclü bir iştirak olsa, izləmə məsələsində də heç kimin gözləməsi səviyyədə... Deməsən belə, birinin 300 min izləyicisi vardı, çağırdı, 30 adam gəldi. Bir də bilirsiniz, araxan nə edir? Kəmiyyətin keyfiyyətə keçmə qanunu var. Hörmətli dostlarımız, yeyinlaşdı bən Marifə. Hörmətli dostlarımız, hamısı fəlsəfədən məlumatlı insanlardırlar. Kəmiyyətin keyfiyyətə keçmə qanunu var. Və mən əminəm ki, Azərbaycanda sosial şəbəkələrə, internet evlərə baxanların sayının hansısa mərhələdə kəmiyyətdən və milyonlar və milyonlar boykot edilmək miting eləmək lazımdır. Xalqı meydana eləmək istəyənlərə deyirlər ki, biz seçkin geçişində də seçkindən sonra yaranırsa hərəkata, mitinglərə və s. hazırlaşır. Bu, yəni, şəbəkələr, imkanlar mənim üçün önəmli bir argumentdir və mənim üçün ən önəmli bir argument isə bir başqa argumentdir. Mən bir neçə gündür şəbəkələrdə gedən diskusiyalar diqqətlə öyrənirəm. Çox maraqlı çıxışlar var, çox maraqlı mövqələr var. Ən maraqlı mövqələrdən biri mən bugün qeyd elədim. Onlar hesab edirəm ki, bu seçkiləri hər zamanki seçkidən fərqli bir seçkiyə çevirə bilərlər. Öz enerjilərindən, öz kreativliklərindən. Biz də onlara tam şəkildə dəstək verməliyik. Biraz da uzağa gedib, axırıncı bir qeydini eləmək istəyirəm. Həmişə deyirik ki, vahid mövqədən çıxırıq, mən də o fikirdəyəm. Vahid mövqə olsa yaxşı olar. Və burada da qeyd olundu ki, hamı bir yerdə seçkidə iştirak edirsə gözəl olar, həmcə inandırıcı görünmür. Hamı bir yerdə baykot etsə, o da mümkün variantdan sonra da gerçək görünmür. Və deyilir ki, seçkidə iştirak edən qüvvələr dairələri bölüşdürsünlər. Həmişə mən də o fikirdə olmuşam, ancaq mən o fikirdə deyil. Mən fikirləşirəm ki, bu saatı eyni dairədən 10 nəfər tanımış ictimai siyasi partinin seçkiyə girəcək, o da müsbət artış olacaq. O 10 nəfər bir dairədə hamısı öz potensialını işə salsınlar. Hərəsi bir 203 nəfər seçki gətirə bilsə seçkiyə, artıq minlərdən söhbət gedə biləcək. Hərəsi öz enerjisini ortaya qoysa, tamam başqa situasiyalar yarana bilər. Ona görə də mən seçkili iştirakin tərəfdarıyam, buna çağıracam. Amma təbii ki, Müstəfə Partiyasının qərarı mənim mövqeyim. Yəqin ki, ya da hər birimizin öz fikrimizi deməyə təşəkkür edirəm.
nəticə asılı olmayaraq ki, nə qədər seçiləcək, seçilməyəcək. Ancaq prosesin özü yeni bir mərhələ açacaq ölkəyə. Və biz dəyişikliklər çərçivəsində yaşayırıq. Son 3-4 ildə dəyişikliklər gedir. Hətta 30%, mən deyərdim hətta 10%. Fənaf bəy çox qətiləşdirdi ki, hətta bir bəndi, bəli, seçki adına olan bizim müşahidəçilərimizin protokol almaq imkanını bərpa edəcək mi bu hökumət? Biz nə ilə sübut edəcəyik ki, saxta şahid olur? Bunu deyirsələr, əlbəttə ki, biz bunu dəyərləndirəcəyik. Biz hər an qərarımızı yeniləyəcəyik. Bu amort bir belə deyək, prosesdən və ya təşkilatlardan söhbət getmir ki, hər anın öz qərarı, hər anın vəziyyətinə uyğun öz qərarı olacaq. Hazır ki, vəziyyət bundan ibarətdir ki, hazırda bu imkanlar yoxdur, bir. İkincisi, ümumiyyətlə, mübarizədən söhbət gedirsə, məncə, heç kimdə şübhə yoxdur ki, sual yaratmır ki, mübarizə meydanında kimlər var, kimlər yoxdur. Biz elə mübarizə meydanındayıq və olacaq da, aktiv olacaq. Sadəcə olaraq, özümüzün seçdiyimiz metodları cəmiyyətin belə deyək, qəbul elədiyi. İndi hal-hazırda biz hamımız siyasətçilərik, bilirik ki, cəmiyyət kimin çağırışlarına necə reaksiya verir. Mən təklif edirdim ki, hər kəs özü öz ətrafını fəallaşdırsın. Əlbəttə mən də, Hikmət bəy, sosial şəbəkədən görürəm o seçki fəallarını. Ancaq onların hər biri bir adamdır. Yəni, özündən sonra heç kim yoxdur. Amma bir də var ki, hər özündən sonra başqa adamları olan şəxslər, qurbələr, təşkilatlar, bu da çox önəmlidir. Yəni, bunu diqqətinizə çatdırmaq istəyirəm ki, hələ konkret bir qərardan söhbət getmir. Sadəcə olaraq, bu vəziyyətə uyğun ilkin qərardan söhbət gedir. Təşəkkür edirəm. Bugünkü dərin masada bu məsələlərin müzakirə olunması həddən artıq vacibdir. Sosial partiyası xüsusilə parlament seçkilərində iştirak üçün xeyli resurslara malik olan əsas təşkilatlardan biridir. Sosial partiyasının 50-dən çox rayonda, 100-dən çox seçki dairəsini əhatə edən ərazidə yerli strukturları var ki, onlar namizədlər üçün imza toplanmasını, onların müşahidə işini təşkil etmək imkanlarına malikdirlər, təbliğat kampaniyası qurmaq imkanlarına malikdirlər. Burada belə indiki ictimai-siyasi şəraitdə Azərbaycan hakimiyyətinin total şəkildə müxalifət üzərində baskı etdiyi bir məqamda təbii ki, bu məsələləri müzakirə etmədən dərhal qərarlar qəbul etmək və bir çox hallarda istər boykotla bağlı, istərsə seçkilərdə iştirakla bağlı cəmiyyətdə populyar olan fikirləri səsləndirib populist siyasət yeritmək təşkilatlar üçün kifayət qədər problemli məsələdir və bu məsuliyyət yaradır. Yəni, Hikmət bəy maraqlı bir söz işlətdi, dedi ki, kimlər ki, iştirak etməyi tələb edir, onlar özləri iştirak etməyəcəklər. Başqalarına deyirlər, gedin mübarizə aparaq. Yəni, mübarizə aparacaq olsaq, istər baykotda olsaq mübarizə aparacaq olsaq, nə bələddirlər. Elə sonuncu dəfə 50 nəfərlik bir piket keçirtmək üçün müraciət etmişdi. Respublika ərazisində polisə çağırmışdılar, onlara təzyiq göstərmişdilər. Keçən dəfə referendumda, referendumla bağlı imza toplayanlarımıza təzyiq oldu, partiyaya təzyiq oldu, burada elə real təşkilatın nümayəndələri Natiq bəylə cəlb olundu, həbs edildi və s. Yəni, bütün bu məsələləri biz hamısını hesablayıb cəmiyyətin maraqlarına və təşkilatın maraqlarına uyğun olan qərarları qəbul etməyə borcluyum. Yəni, bu məsələlərdə populizm olmamalıdır, bu məsələlərdə kimlərinsə xoşuna gələn ifadələr, çağırışlar etməklə bu vəziyyətdə yəni şəxsi reytingin qayğısına qalmaq siyasi məsuliyyətin vacib məsələlərindən biridir. Yəni, ilk növbədə təşkilatın və cəmiyyətin maraqları barədə düşündüyümüz üçün bu məsələlərlə bağlı biz geniş müzakirələr aparırıq. Bu baxımdan hesab edirəm ki, bugünkü müzakirələr də həddən artıq vacib idi. Müsaad Partiyası olaraq biz bu məsələdə üzərimizə düşən məsuliyyəti dərk edirik. Ancaq bu dərk bu masa ilə kifayətlənmək niyyətində deyilik. Şənbə günü Müsaad Partiyasının məclisi çağırılıb. Çünki əgər seçkidə iştirak qərarı versək də, baykot qərarı versək də, əsas məsuliyyət o adamların, o şəxslərin üzərinə düşəcək işləri belə oradan sakitcə bizə baxıb bizi dinləyən adamlar bu problemlərlə üzləşməli olacaqlar və bu işləri aparmalı, büyükü çəkməli olacaqlar. Ona görə məsləhətləşmələr bundan sonra da davam edəcək. Biz həm öz strukturlarımızda məsləhətləşmələrimizi davam etdirəcəyik. Mən Xalq Cəbhəsi Partiyası ilə də, Real Partiyası ilə də, NİDA Təşkilatı ilə də,
başqa siyasi təşkilatlarla da bu məsələlər ətrafında müzakirələr aparmaq niyyətindəyəm. Cənab bəyin fikrilə razıyam ki, vəziyyət dəyişib xeyli dərəcədə və bugün ölkədə elə bir situasiya mövcuddur ki, bundan sonra olacaq prosesləri proqnozlaşdırmaq çətindir. Yəni, hələ biz bilmirik ki, nə qərar veriləcək, parlament seçkiləri nə vaxtda təyin olunacaq, hansısa bir güzəşlərə getmək xətti götürüləcək və ya götürülməyəcək, Beynəlxalq Birliyin bu seçkilərlə bağlı mövqeyi necə olacaq, Azərbaycan ictimaiyyəti bu məsələyə hansı şəkildə reaksiya verəcək, yəni yalnız sosial şəbəkələrdə gedən diskusiyalardan nəticə çıxarıb qərarlar qəbul etmək olmaz. Biz bu məsələləri ölçüb biçməliyik, tələsməli deyilik, eyni zamanda gecikmək də olmaz. Hesab edirəm ki, bu həftənin sonuna kimi biz ümumi müxalifətin, cəmiyyətin, blogerlərin, ictimai təşkilatların vahid bir qərarının qəbul olunması istiqamətində səylərimizi hələ davam etdirməliyik, buna ümidimizi itirməməliyik. Ya birlikdə boykot etmək, ya da birlikdə seçkilərdə iştirak etmək, hamılıqla iştirak etmək qərarı mənə elə gəlir ki, indiki şəraitdə optimal bir qərar ola bilər və bu istiqamətdə biz çalışmalarımızı bundan sonra da davam etdirməliyik. Mən bugün bu tədbirdə iştirak edən siyasi partiya rəhbərlərinə, ictimai təşkilat rəhbərlərinə, media mənsublarına və burada iştirak edən müsahibatçılara və digər təşkilatlardan olan fəallara təşəkkürümü bildirirəm. Bununla da bugünkü dəyərli masamız öz fəaliyyətini deməli başa çatdırır. Bununla bizim toplantımız sona çatır. Sizin hamınıza uğurlar arzulayıram və bu diskussiyalarda iştirakı davam etdirməyinizi arzulayıram. Sağ olun.